Göşək üstü bağlanır. Nə qarəşsin? Verəm o, bax. Bunu qolsa biraz kirləməz. Yox, verəm bax. Ay sağ ol. Bize salat seçebilir mi? Bize bu salat seviyor. Bizim özümüz bu arada. İyi bunun her gün hazırlayıcı koyacağız. O salat, o birisiler nerede? O kırmızı. O mangal salatıdır. Bildim Bu leçodur. o birisi de. Acikadır. O acı kakası. Acı kakası. Salat. O tuzu beğendim, zəhliyə almasın. Zəhra gəl. Tez. Verəm deyirsiniz. Kömək lazımdır. Əlimizi yumuşuq. Nə? Da güdük ki. Kömək eləyim. Yox, eləyək. Burada nə?
Qətiyə kömək edir. Yox, deyil. Gündə verin yox. Qız mən gündə deyirsin. Yox. Bütün gün belə şeylərdə. Yox. Bir göyərtini qoyun. Göyərti qutabı neçəyədir? 1 manat. Bir qutab göyəvi qoyun. Bunu özümə pişirim. Hoş geldin ha. Çok getirsin ha. Top kulağı yok da yok. Çok getirsin. Altın olmuş. Bu ne koyun? Bu ne? Hadi gel. Gel bak. Ben kətəmi yekəriyəm. Şəmkir kətəsidir. Əsl Şəmkir kətəsi. Kalası var ya burada. Kala taştan. Aşağıdan girişi yoktu. Ay kardeş. Bak kurban ol. Mesela ha da ne kadar Özüm pişirdim, özüm yiyeceğim. Bak dostlar. Dostlar, çörək yiyib gəlib bakalım. Çörək yiyib gəlmişik. Amma istədik buranın da kətəsinin dadına baxaq. Görüb bir dənəsi də seyriyir. Bunları yerimiz yok. Şimdi gidiyorsun. Həm də maraqlı olsun deyə yolda dayandıq bir o ağlar da çəkdik ki, yəni baxın bu meşənin içində birbaşa bura Qəbələnin girişidir. Azərbaycanın gözəl güşələrindən olan bir yerdir. Sizin üçün gəlirik buralara, göstəririk ki, yəni harda nə var, nə yoxdur. Ona görə də kanalımıza maksimum dəstək olun, kanalımıza abunə olun, like edin ki, biz daha çox yerləri sizlərə göstərə bilək. Bir izləyici yazıb ki, ucuz otelləri bizə göstərin, biz də gələk. İnşallah gedirik. Bugün bizi deməli otelə çağırıblar, qonaq kimi. Bizim kanalımızın izləyicisidir. Cavanşir otelidir. İnşallah gedəcəyik. Bu videodan sonra orada bir qəşəng video çəkəcəyik Allahın köməliyi ilə. Onu da sizlərə göstərəcəyik. Ona görə də bundan yaxşı, ondan sonra qəşəng videolarımız olacaq Qəbələdə Allahın köməliyi ilə, Allahın izni ilə. Kanalımıza dəstək olun ki, like edin ki, daha çox videolarımız bizim baş tutsun. Validə ana sevənlər, abunə olun, like edin.
Əladır. Super. Çok büyük. Pencerenin dağı, görsen dağ. Dağ pencere. Su değil geçen. Onu çaylara tökürsünüz. Kardeş bu nedir? Neyle hazırlanır? Mürəbbə qızıl gülündən. Yok. Kızılgül'de yani Kızılgül. Hə, sadə qızıl gül. Mavi'de var. Get üstümə vurun bundan ben. Burada satılır buran bazarında. Nerede? Alacağım. O bizdə var ya bu tərəfdə. Burada özümüze dolma. Satıq var. Hə, onu da verərsən. Gelip soruşalım yine. Ha, heç. Bu litrlə deyil, yoxsa nə kadar? Nerede? Ha, tamla baxa. İndi hər çaya belə azalt bunu verir. Evet. Biriniz çözür. Çünki Verir misin abi? Lezzet elə ye. Lezzet tam bir. Yox, o oyun çox. Ha, yaxşı oldu. Şuraya da bakıyor. Salam. Oy, adam demişim. Burada sərin su harda var? İçməli su. Hey. Biraz kirli değil zaten. Ne var? Arapçıdır. Arapça diyor. Evet. Eğlenceye benzer. Değerli izleyiciler, yəqin ki o Sylvester Stallone filminə baxırsınız da, Van Damme. Bura Qəbələ rayonunun Van Damme kəndidir. Van Damme, amma belə Van Damme deyirlər. Bura bizim igid qəhrəmanımız, milli qəhrəmanımız Polat Həşimovun yaşadığı kənddir. Artıq Van Damme kəndinin girişindəyik və Qəbələyə doğru gedirik. Hoş geldin. Hoş geldin. Hoş geldin. Dayda bizim izləyicimizdir. Bizim kanalı izləyirlər. Bizim videoların altında rəy bölməsində yazmışdı ki, sizi otelimə dəvət edirəm. Gəlin burada bir 4 gün, 5 gün ürəyiniz nə qədər istəyir qalın. Həm də izləyicilərimizə də təqdim edeyim. Biz də bu dayda əziyyət çəkib bizi izləyir. Biz də özümüzə post bildik. Həm də çoxdan Qəbələyə gəlmək istəyirdik ki, bu səfalı yerləri sizlərə göstərək. Elə birbaşa gördüyünüz kimi yolun qırağındadır, elə asan bir yerdədir. Böyük həyəti var, qəşəng
böyük binalardır, böyük Zərfəliyev yerlərdir. küçəsindədir. Telefon nömrələrini də videonun altında qeyd edirəm. Instagram səhifəniz var sizin? Instagram səhifəsində qeyd edirəm. YouTube səhifələri də var hətta. Hamısında var. Yəni orada ətraflı şəkildə bunlar haqqında hər şeyə keçib baxa bilərsiniz. Və indi sizə otaqları göstərəcəyik. Rayonun regional meşə idarəsinin deməli, Qəbələ rayonu Bəndam kəndini keçəndən sonra Zərifə parkından arıza bir 300 metr qabağa artıq yolun sağında gözləyirsiniz ki, yolun qırağında yazılıb Cavanşir Otel. İşıq İdarəsinin yanında. Yəni, izləyicilərimiz deyirlər ki, elə yaxşı yerlər olanda, bizə münasib yerlər olanda, qiymət olanda bizə xəbər edin. Bax, bu da münasib yer. Biz də bu günləri, sağ olsun, daim şotura bu günləri burada pulsuz qalacaq 4-5 gün. Çox sağ olun, dayı. Allah razı olsun sizdən. Allah razı olsun. Həyətdə meyvə də var. Hər şey var. Yəni ki, dayı etiraz eləməz ondan bir dənə qoparıb çayın içinə turulub içməyə. Həyətdə yaşıllıq, oturmağa, əyləşməyə. Gözəl bir yer. Bəyəndim. Hətta burada mor kollar da var, amma tam deyil. Burada yığılıb var da. Hə, yığılıb var. Malina deyil. Ha, burada altın otaqlar da var, eləmi? Ateşdə. Allah. Baxın, birbaşa alça da var. Əgər quzu ətindən, yağlı ətdən çox yeyirsiniz, elə birbaşa buradan qopardıq yeyirsiniz. Baxın, burada qəşəng müşmala da ağacı da var. Bax. Allah dəymişlər bunlar. Əla, süper. Dəyərli bizim xarici izləyicilərimiz, bura turist kimi bir çox baxır ki, bura İtalyanlar da var burada, burada ərəblər də görürük, İranlılar da görürük, İngilislər də, Almanlar da görürük, turist kimi gələnlər var. Yəni gəlsəz bizim bu dayıdanın yanına gələsiz, telefon nömrəsində qeyd edirəm. Zəng edin, gəlin dayıdanın yanına, bura sizə aşağı qiymətə, baxın burada qalmağa icazə verəcək. Gelin. Gelin. Oraya geçək. Çox ailəli adamlar üçün daha gözəl. 1, 2, 3, 4, 5 nəfərlik burada. 6 nəfər. Orada da var. 6 nəfərlik də var. 5 nəfər qaldı. Burada qəşəkdir. 4 nəfərlik. Qəşəkdir. Dəyərli izləyicilər, görürsünüz, Mansar, bura həmən otelin mansarıdır. Ən hündür yerdir. Çox gözəldir. Bura 4 nəfərlik, masası da var. Hava çəkmək üçün yeri də var. Barı da var orada. Bayaq keçdiyimiz otaq 6 nəfərlik idi. Bura 4 nəfərlikdir. Yəni, bunu gözətməkdə məqsədim odur ki, biz bir vaxtı bu yaxından Şamaxıya getdik. Gecənin bir anında qaldı ki, harada qalaq. Düz saat 3-ə kimi ev axtarmışıq. Yəni, bilmirdik ki, yəni biz elə bildik ki, qaydacağıq. Amma bir anlığı belə oldu ki, biz ev axtarası olduq. Saat 3-ə kimi axtardıq, zorla tapdıq bir dənə ev. Yəni, göstəririk ki, yəni, baxın, nömrə də qoyuruq. Birbaşa Bəndam kəndindən keçəndən sonra Zərifə parkından bir 300 metr qabağa İşıq İdarəsindən yanında belə bir Cavanşir dayının adı Cavanşir Oteli. Qəşək Qəbələnin mərkəzində. Yəni istəsəz buradan keçsəz, hansısa ölkədən bura gəlsəz, gəlib qala bilərsiniz. Yəni seçim sizin. Bu başqa məsələ. Bura 2 nəfərlikdir, dəyərli izləyicilər. Mansarda, bura nasıl şey vardı? Kondisioner. Bəli. Kondisioner də var. Aynalar da açılır, istəsəz təmiz hava da ala bilərsiniz.
Burada hətta bar da var. Şəhəri də görmək olur da Samir. Qəbələnin kanatı zadı hamısı görsün. Şey aç belə. Evet. Orada gördüğünüz gibi değerli izleyiciler kanattır. İnşallah orada gideceğiz. Qəbələdə kanat sürüşmə yeridir, əyləncə mərkəzidir. Burada eyvan da dair. Evet. Balkon. Buradan da her yer görünür. Mənzərələr. Burada ikinci podyezdin belə deyək binasıdır. Burada ikinci podyezdin balkonudur. Bu otaqlar girdikcə hamısı bir-birindən gözəldir. Adama ləzzət edir. Qəşəkdir. Bura lap sərindir. Adəm bura kondisioner işləyib bu gün. Yok yok. Tamam. Amma sərindir. O tərəf gün vurur. Hə, o da gün vurur deyən bildim. Burada 2 nəfərlik buradadır yataq. Bir dənə də buradadır. Bu otaqda da. Burada 2 nəfərlik yataqdır, bir nəfər də buradadır. Yəni bir ailə polunu qalmağa rahat bir yer var. Yəni ailə otaqlardır. Seçim sizindir. Yəni istədiyiniz səsəz buyurun gəlin. Ən rahat yerdədir. Kəndin içinə girmirsiniz. Elə yoldan, şəhərin mərkəzində yoldan döndün. Cavanşir dayının yanına gəlsin. Şəki-Bakı yolu. Şəki-Bakı yolunun üstündə. Hər otaqda da kondisioner var. İstəsəniz qoşa bilərsiniz. Salam Zəhra. Burada eyvanımızdır. Qəşəng, çox yaxşı. Havası da Daim sabahlar versin, çaydan mı yaxşıq? Buranın deməli yeməkxanası vaxtilə olub, pandemiya var eləmi? Var. Sadəcə olaraq pandemiya devrində biraz işlər səngiyibdi. Ondan sonra inşallah başlayacaq tam fəaliyyət göstərməyə. Dəyərli izləyicilər, baxın, göstərirəm sizə bunların özlərinin belə bir elanları, reklam kağızları var, elan kağızları. Cavanşir Otel, bu telefon nömrələridir. Burada görürsünüz qiyməti, maraqlı şey nə göstərirəm sizə? 10, 15, 20. Yəni bu o deməkdir ki, adam başına 10 manat, 15 manat, 20 manat. Baxır otaqların komfortuna baxır. Yəni ki, siz 2 nəfər gəlsəz, belə deyək, 2 nəfər gəldiniz, hansı ki, bayaq göstərdiyimiz 5 dənə 5 nəfərlik yer, o 2 nəfərlik yer həmən yerdə belə deyək, orta qiymət. 2 nəfər 40 manata getdiniz, qaldınız. Yox, əgər məsəl üçün sizə yəni adam sayına deməsələr, otaq sayına desələr ki, məsələn otağın biri gecəsi 300 manat. Bir nəfər də gəlsəz 300 manat verərsiniz, 5 nəfər də gəlsəz. Amma adam sayına daha sərfəlidir. Yəni bu baxıram ki, Qəbələdə ən ucuz yer buradır. Əladır. Yaxın nömrəni qeyd eləyin, ünvanı qeyd eləyin. Nə vaxt istəsəz, buyurun gəlin. O bizlik döyüş. Bizim qatar gedib.
Uşaqlarım. Neye basıyorum indirdim ona bak. Gör nasıl oldu erkekler. Gençler. Oy Allah. Çok tehlikeli. Ramil. Oy be, bu ne böyle dayanır ya? Şu. Yana gedir. Ağlı onda bura minarez. Aa bundan sonra dayandı istemiyorum ben. Allah sen sağ ola. Aa bundan sonra dayandı istemiyorum ben. Sen sağla istemiyorum ben daha. Dayandım ben şimdi. Bu ne de? Yakın oturumda kaldı. Bir. Hoppa bize. Bay. Allah köşesiniz. Ha gitti. Dayandı bu. Böyle çok. Bir de 9'a kadar bak. Yeterdi. Yaxşı. Araya.
Seyr elə, değil mi? Seyr. Bak. Ay bak sağ ol. Sular da orada yaxşı. Deməli, dəyərli izləyicilər, bu gördüyünüz bu su şəlaləsini götürməklə məqsədimiz odur ki, dayday bu ixtiranı xaricdən əldə edib. Hal-hazırda biz bayaqdan eksperiment aparırıq, mənə göstərdir. Bayaq burada hava isti idi, yəni biraz belə deyək də, iri hava idi. Və gördüyünüz kimi yuxarı su qalxır, o yuxarıdakı gördüyünüz o, baxın o lap hündürdə bir yer var, sonra qalxır, damın üstünə tökülür, oradan birbaşa aşağıya tökülür. Yəni burada baseynə tökülür. Və yuxarıda da oturub orada çay içmək olar, çörək yemək olar. Hal-hazırda mən burada hiss edirəm ki, oradan sərin külək vurur. Bunun səbəbi nədir dayı? Elektrik sahəsi yaranır. Elektrik sahəsi yaranır. İyonlaşmış hava. İyonlaşmış hava yaranır. Dayı bunu belə izah edir. Və mənə fərqi göstərdi. Deməli, yaxında olan ağaclar hamısı onun təsirindən başlayır əsməyə. Diqqətlə fikir verin. Yəni, bütün ağaclar onun qarşısında olan, onun dalğasına düşən bütün ağaclar hamısı başlayır əsməyə. Amma hava burada 25-30 dərəcə olsa, bu proses daha da çox güclənir. Yəni, bunun özü bir möcüzəvi bir sirdir. Bunun sirri də fizikanı yaxşı bilənlər bilərlər ki, kondisioner sistemi necə işləyir? Soyuqla isti qarşılaşması olanda artıq başlayır orada buzlama getməyə. Reaksiya gedir, yəni isti hava ilə soyuq havanın sıxılmasında nəticəsində kondisioner evi soyudur. Yəni eyni bu qaydanı dayı bu su vasitəsilə belə bir yaradıb burada. Çox gözəl ixtiradır. Çıxan adamların təzyiqi normaya. Baxın, o hətta oraya çıxan adamların da təzyiqi normaya düşür deyə dayı. Çox süper bir ixtiradır. Yəni gəlib burada istirahət eləsəz, bunu da işə salıb bax orada həmən yerdə əyləşə bilərsiniz. Baxın, hələ bilmirdim mən bunu. Dayı deyir ki, burada həkim də var. Əgər təzyiqində nasazlıq olan bir insan varsa da, bu besetkanın altında təzyiq ölçülür, həkim nəzarətində qalxır ora. Orada təzyiq normallaşır, yəni stabilləşir. Nə yuxarı, nə aşağı olmur. Yuxarı təzyiq olan aşağı düşür, aşağı təzyiq olan yuxarı qalxır. Baxın, ona görə ki, o iyonlaşmış havanın təsiri altında. İyonlaşmış havanın təsiri altında. Baxın, dayday, yəni bura gəlsəz, dayday sizə onu tam şəkildə izah edib göstərəcəkdir. Mənim çox xoşuma gəldi, əla.